Ümumilikdə mənim hər kəsə məsləhətim yatmamışdan öncə insulin səviyyəmizi qaldırmamaqdır. Lakin deyək ki, ürəyiniz axşam vaxtı hər hansı bir meyvə istədi. İstifadə edə bilərsiniz. Sadəcə yuxudan 3 saat əvvəl bunu istifadə etməyiniz məsləhətdir. Ümumilikdə axşam yatmamışdan öncə tərkibində zülal ehtivası çox olan qida məhsullarından qidalanmaq məsləhətdir. Zülalların tərkib hissəsi olan bir amin turşusu var. Bunun adı triptofandır. Triptofan amin turşusu bədənimizdə melatonin və serotonin hormonlarının ifrazına müsbət təsir göstərir. Və bu da o deməkdir ki, sizin sinir sisteminiz yuxuya gedərkən daha sakit və daha xoşbəxt olacaq. Və siz daha sağlam və dərin yuxu yatacaqsınız. Bəs yaxşı, triptofan amin turşusu ən çox hansı məhsullardadır? Ən çox triptofan ehtiva eləyən qidalardan ilk növbədə qoz, fındıq və bunun kimi buna bənzər qida məhsulları, bununla yanaşı ət məhsulları və dəniz məhsullarının tərkibində yetərincə triptofan vardır. Bunun kimi videoların daha çox gəlməsi üçün mənim kanalımı izləyib bu videonu yaxınlarınızla bölüşə bilərsiniz.